göydəki bir Allaha and olsun ki, mənim bu işdən xəbərim yoxdur. Bunların hamısı mənə qarşı şər böhtandır. İstintaqda döyə-döyə boynuma qoydular. Bu sözləri məhkəmə zalında, martın 2-sində narkoloji mərkəzdə 25 nəfərin öldüyü yanğını törətməkdə təqsirləndirən Məhəmməd Məmmədov deyib. O, avqustun 24-də öz işi üzrə məhkəmənin hazırlıq iclasında qısaca bu barədə danışıb. Narkoloji mərkəzdəki yanğın hadisəsi Bakı Ağır Cinayətlər Məhkəməsində araşdırılır. Məhkəmə qarşısında 64 yaşlı Məhəmməd Məmmədov tək deyil, mərkəzin direktoru Telman Məmməd Həsənov, əməyin təhlükəsizliyi mühəndis Mahir Abdullayev və şöbə müdiri Afət Məmmədova da onunla birlikdə mühakimə olunur. Avqustun 24-də məhkəmənin hazırlıq iclasında Telman Məmməd Həsənovun vəkili Vasif İsrafilov və Mahir Abdullayevin müdafiəçisi Ceyhun Yusifov müdafiə etdiyi şəxslər barəsində cinayət işinə xitam verilməsini istəyib.